Kəncərli rayonunda da aparılan dezinfeksiya tədbirləri yaşayış masivlərini, parkları, ictimai yaşayış obyektlərini və su çərizlərinin ətrafını əhatə edib. Günün erkən saatlarında yollarda hərəkətin daha az olduğu vaxtlarda dezinfeksiya işləri aparılıb. Kəncərli rayon Dövlət Yanğın Təhlükəsi Şöbəsinin bir ədəd MAN markalı yanğın söndürmə avtomobili ilə dezinfeksiya qruplarına cəlb olunmuşdu. Əsas məqsəd rayonun əsas yollarında, səkilərdə və həyat təminatlı obyektlərdə dezinfeksiya işləri aparılmaqdadır. Məlumat üçün qeyd etmək istəyirəm ki, şəxsi heyətin qoruyucu vasitələr və dezinfeksiya edici məhlullardan tam təmin olunmuşdur.